Azərbaycan ordusunun mühəndisi istehkamçıları tərəfindən Astara rayonunun Miki kəndindəki çay üzərində körpü qurulub. Yüksək dağlıq ərazidə yerləşən, sərt iqlimi olan Miki kəndindən axan çayın üzərində qısa müddətdə quraşdırılan körpünün uzunluğu 10.5 metrdir. Körpünün qurulması ilə Miki kəndinin sakinlərinin, xüsusilə məktəblərin təhsil ocağına rahat gediş-gəlişi təmin edilib. Qeyd edək ki, bir müddət əvvəl sosial şəbəkələrdə övladını məktəbə aparıb gətirmək üçün hər gün problemlərlə rastlaşan kənd sakini Fuad Salayevin görüntüləri yayılmışdı. Oktyabrın 18-si saat 17 radələrində Tərtər rayonu Yuxarı Qapanlı kənd sakini 1986-cı il təvəllüdlü Murad Balacayevin öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalarla zərər çəkmişin həmkəndisi 1995-ci il təvəllüdlü Ziyadxan Aslanovun aralarında yaranmış mübahisə zamanı Murad Balacayevə odlu silahdan atəş açaraq onu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Tərtər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Ziyadxan Aslanov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir.